Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Milli Aviasiya Akademiyasının Elmi Tədqiqat Nəqliyyat Aerokosmik Problemləri İnstitutunun Aerokosmik Cihazlar Kafedrasının Profesörü Fizika Riyaziyyat Elmləri Doktor Arif Bədəlov dünyasını dəyişib. Bu barədə Report Akademiya istinadən xəbər verir. Akademiyanın rəhbərliyi və kollektivi elm xadiminin vəfatı ilə başsağlığı verir. Prodüser Tarix Əliyev əməliyyat olunub. Biri az axsam azı istinadən xəbər verir ki, o artıq çəkidən xilas olmaq üçün bıçaq altına yatıb. Tolik lipasaksiya yolu ilə qarın kürək sinə hissəsində olan piyləri çəkdirdiyini, buxaqdan xilas olduğunu deyib. Əməliyyatım 3,5 saat çəkdi. Lipasaksiya ilə 5 litr piy çəkdilər deyə o bildirib.